Erbatınız hayırlı uğurlu olsun. 6 yanvar, saat 11 ve biz yine buradayız. Akşamınız hayır. Bugün de gün ərzində baş verən ən önəmli hadisələrdən xəbər verəcəyik. Günün ardında gün ərzində olanlara bir anons kimi nəzər yetirək, sonra qayda devam edəcəyik. Qış gəldi, bəs turistlər gəldi mi? Müəllimlər İnstitutunun tələbələri diqqətli olun. Saxta baldan nə vaxt canımız qurtaracaq? Hər vaxtınız xeyirli olsun bir daha. Bugün yanvarın 6-sı. Artıq 2015-ci ildən əməllicə aralanmışıq. 6 gündür, 2016-cı ildir. Və bu gündə bir çox məsələyə aydınlıq gətirəcəyik. Sosial şəbəkədə olanlara nəzər salacaq. Eyni zamanda onlayn mediada yazılanları oxuyacaq. Və bütün bunlara sizinlə bərabər yanaşmağa çalışacaq. Sizin fikirləriniz, ekspertlərimizin rəyləri və s. və ilaxır. Təbii ki, mən və Murat Həşimli və Sevdər Əsul qızım. Bəli, və əvvəlcə bir şey qeyd edim ki, bugündən itibarən bizim qaynar xəttimizdə fəaliyyət göstərəcək 0-5-271-61-84 nömrəsi vasitəsilə öz fikirlərinizi və sizin narahat edən məsələlər barədə bizə məlumat verə biləcəksiniz. Eyni zamanda Facebook səhifələrimizdən də bizimlə əlaqə saxlaya bilər və eyni zamanda öz fikirlərinizi bildirə bilərsiniz. Və ən önəmli məsələ, bütün nə müzakirə edirsə eləyək, günün ardınca hashtag ilə sizə hazırda onu ekrana da görürsünüz, bu hashtag ilə bizə yaza bilərsiniz. Və bu eşliklə yazılan bütün məlumatları bizə eyni səhifədə oxuya biləcəyik, siz də oxuya biləcəksiniz. Daha şəffaflıq üçün bax, bu yolu biz seçdik. Bir sözlə, bugün keçirik günün əsas manşetlərinə, ən önəmli xəbərlərə. Başlayırıq APA-dan. Bəli. Bugün daha çox aktual olan məsələlərdən biri məhz Səlim Müslümovun açıqlaması oldu. Hansı ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi açıqlama verdi. İlkin əlilliklə bağlı. Artıq bununla bağlı yeni qərarlar qəbul ediləcək. Söhbət ona gelir ki, artıq ilkin əlilliyi TİSEK-lər deyil, səyyar komissiyalar təyin edəcək. Yəni, bu da tibbi sosial ekspertiza rehabilitasiya komissiyalarının getmiş, sonra səyyar komissiyalarının gelir söhbət. Bu barədə bizim geniş hüquqiyyətimiz olacaq, onu da təqdim edəcəyik. Növbəti günlərdə bunu araşdırmışıq və bu barədə biz müzakirə aparacaq. Keçirik. Növbəti başlıq xəbərlərdə, manşetlərdə olan əsas məsələ də balla bağlıdır. Bu da APA-dandır. Deməli, balda söhbət nədən gedir? Bal hər kəsin, belə deyək, yediyi bir məhsuldur, yediyi bir qidadır, təamdır, amma bir məsələ var. Yediyimiz bal baldır mı? Və yediyimiz balı, əsr balı saxta baldan ayrı bir istehlak edə bilirik ya yox? Eyni zamanda dövlət artıq bir adım attı. Balla bağlı müəyyən məsələlər burada öz əksini tapır. Burada qablaşdırmadan tutmuş, üstdə üzərində olan məhsulları, məlumatlara qədər falan filan bütün bu məlumatlar əksini tapır. İndi biz sujetimizə keçirik. Bu bal barədə. Baxırıq, daha sonra bu məsələdə ekspert rəyini öyrənəcəyik canlı efirdə. Arıçılar artıq əldə etdikləri məhsulları ürəkləri istədikləri kimi sata bilməyəcəklər. Bu, standartlaşdırma metrologiya və patent üzrə dövlət komitəsinin kollegiyasının təsdiq etdiyi yeni standartda əksini tapıb. Bugünə kimi alıcılar əsl balla saxta balı dədə-baba üsulu ilə ayırt edirdilər. Ən uzağı peşəkar arıçılar müxtəlif variantlardan yararlanırdı. Qırılmır, bax, bu axan bal qırılmır. Deməli, bu, balın təbii olmağını göstərir. Bu, üsullardan biri budur. Başqa üsullar da var ki, məsəl üçün, onu görsən ki, bəzən alıcılar doğrudan da təmiz balı çox gözəl tanıyır. Heç biz onlara məsləhət vermədən özləri deyir ki, bir balaca əlimin içinə qoy, ruçqa ilə yazım. Yazır, əgər o əlin içi yazılırsa, deməli, bal xalis deyil. Bal alarkən balın təmizliyinə, mağazada satıldı ya evdə satıldı, onun fərqi yoxdur, əsas onun təmizliyidir. Onun da yoxlama qaydaları var. Məsələn, yoxlama qaydalarından biri sipişka kükürdünün salırsan bala, yanırsa təmizdir, yanmırsa o saxta baldır. İndi bir məsələ var. Bu üsullarla balın əsl tərkibini bilmək olarmı? Yox. Və daha bir maraqlı məqam. Mağazalarda satılan əsl balların üzərində saxlama müddəti olduğu halda, arıçılar adətən balı nə qədər çox saxlasam, bir o qədər xeyirlidir, deyirdilər. Yeni qanunsa yəqin ki, bütün bu qaranlıq məqamlara son qoyacaq. Təbii ki, standartlar yerində və vaxtında tədbiq olunsa və buna standartı qoyan qurum da, arıçı da, satıcı da əməl etsə.
Yeni qaydalarla bal və çiçək tozu, arı südü və s. məhsullar təhlükəsizlik göstəricilərinə cavab verən şəkildə qablaşdırılmalı və içinə hava girməməlidir. Və təbii, qabların üstündə xüsusi məlumatlar olmalıdır. Birinci növbədə məhsulun, yəni balın təbii və ya süni olması, yəni bu balın növü deməkdir. Sonra hər hansı müəssisəyə aid olması barədə istehsalçı müəssisə barədə məlumat, ünvanı, istehlakçılar tərəfindən hər hansı məhsul barədə neqativ hal aşkar edəndə müraciət etməsi üçün əlaqə telefonları, sertifikatlaşdırma haqqında mütləq və mütləq şəkildə məlumat, dövlət standartının işarəsi, 100 qram məhsulda qida və enerji dəyəri, istehsal tarixi, saxlama şəraiti, saxlama müddəti və s. kimi məlumatlar öz əksini tapmalıdır. Qaydalara riayət etməyənlər isə satış mallarını yalnız özləri evdə yeyə biləcəklər. Artıq nuşla ya yox özləri biləcək. İstər bal olsun, istər digər qida, alıcının aldığı malın tərkibini və istehsalçını tanımaq hüququ var. İndiyə qədər bu ən azından texniki olaraq tam mümkün deyildi və ən önəmli məsələ. Baxmayaraq ki, əsil balın istehsalı təbii prosesdir, amma ona da əl qatanlar tapılır. Bu həm də tarixən olan bir prosesdir. Hətta arının qəbul etdiyi süni qida belə onun tərkibinə təsir edirsə, əlavə qatqı maddələri dərman hesabından məhsulu nə hala salır, bunu təsəvvür etmək çətin deyil. Telefon xəttində bu məsələ ilə bağlı mütəxəssisimiz var və məsələyə öz fikrini bildirəcək, söhbət nələrdən gedəcək. Mütəxəssis isə Arıçılar İttifaqının sədr müavini Elxan Ələkbərovdur. Elxan müəllim, salam. Salam, əleyküm. Elxan müəllim, necəsiz? Hər vaxtınız xeyir. Vaxtınız xeyir olsun. Elxan müəllim, bu yeni məsələ var da, bu balla bağlı standartlar falan, bu ilə bağlı daha belə məsələni siz aça bilərsiniz, bizi izləyənlərə də, bizə də. Valla, əslində qalanda mənə gəlir bu çoxdan olmalı bir məsələ idi. Harada bir 5-6 il əvvəl mən bu məsələni qaldıranda biraz arıçılar da bunu qısqarına yanaşdılar. Amma əlbəttə bir bal tüketicisi, bal üreticisi barədə məlumatları olmalıdır. Balın mənşəyi barədə, hansı çiçəkdən yığılması barədə ən azından bəli, istehsalçını tanımalıdır. Onun üstündə istehsalçının ünvanı, telefon nömrəsi olmalıdır. Mən üzr istəyirəm, Elxan müəllim, sizdən belə bir şey soruşum. Deyək ki, bu məlumatlar yazıldı. Bundan sonra bu məlumatlar yazılsa əmin ola biləcəyimi, yazılan məlumatlar düzdür? Məsələn, bal təbii baldır, balın tərkibində biz arxayın ola bilərikmi, ya yox? Yəni, bu, bilirsiniz necədir? Saxta bal və əsil bal ayrılması məsələsi bu tarixən çətin bir şey olub. Yəni, bütün bu addım bu məsələdə bir balca rahatlığa gətirib çıxara biləcəkmi sizcə? Ən azından istehsalçı, yəni istehsalçı da bu işin təşkili üçün bir xeyli sərmayə xərcləyir. Yəni bu işi nətər deyək, düzüb qoşur. Ona görə də bunun bir məsuliyyəti olar ki, sabah haradasa bir yoxlanında, nəyəndə, yəni bu məhsulun dalında filankəsin adı var. Yəni ona görə də əlbəttə bir istehsalçını bir məsuliyyətləndirir. Nisbət, tam demək olmasa da bir xeyli istehsalçını məsuliyyətləndirir. Yəni, bu balın, bu markanın dalında filan kəsin adı var. Sabah bir problem olanda müraciət eləməyi bilinir, deyiləmi? Əlbəttə, istər mətbuat səhifəsində, istər haradasa bir problem olarsa, yəni bunun, məsələn, bazarı bağlanacaq deyək. Bunun bir məsuliyyət olur, bəli. Elxan müəllim. Zəmin olsun mənə deyində, deyirlər ki, məsələn, balı nə qədər çox saxlasan daha xeyirlidir. Bəs balın üstəndə etibarlıq müddət, yararlıq müddət yazılmalıdır ya yox? Deyək ki, yararlıq müddət yazılır, ondan sonra istifadə edilmək olmaz. Amma ənənə var ki, arası belə bilinir ki, bal nə qədər çox qaldı, yaxşıdır. Siz nə deyirsiniz barədə? Belə göçürəndə Misir ehramlarından tapılmış ballar, yəni bu ən azı bunların bir 3000 il yaşı var. Qidaya yararlıdır, yəni alimlər yoxlayırlar, qidaya yararlıdır. Amma ikinci məsələ də var ki, bunu Misir ehramlardakı kimi şəraitdə saxlamağa hardan bir şey var, qarantiya var, hardan bir buna şey var. Bal belə qaranlıqda və soyuqda saxlanırsa, əlbəttə onun saxlama müddəti bir çoxdur, uzundur. Amma yəni, hər kəs... Bir sual da vermək istəyirəm, üzr istəyirəm. Sonuncu sualım olacaq bu və bilmək istəyirəm ki, məsələn, elə şəxslər var ki, bunu fərdi qaydada evlərində satırlar. Bəs bu məsələyə nəzarət necə aparılacaq? Allah bilir, yoxsa?
Belə baxanda evlərində satılırsa, onun evlərindən bal alan müştərilər o adamı tanıyırlar. Yəni mənə elə gəlir ki, burada pis bir şey yoxdur, çox gözəl. Bizim yəni, burada nə var da? Üzr istəyirəm. Burada nə var da? Yəni məsələ orasındadır ki, yəni hər kəs istənilən məhsulu evdə istehsal edib satsaydı, bu bir qarmaqarışıq bir vəziyyət yaranardı. Yəni burada həm vergidən yayınma məsələləri var, həm digər faktorlar var. Yəni sizcə bu hallar azalacaqmı ya yox? Mən yalan söyləmim. Yəni bir adam kənddə bir 20-30 dənə arı saxlayıb, bunun balın evindən satırsa, bunu qablaşdırmaya məcbur eləmək həm də nəsə bunun mən bir mexanizmini görmürəm. Təşəkkür edirəm. Minnətdarıq zəngin. Bizim də vaxt ayırdınız. Və ən əsası odur ki, artıq belə deyim ki, bizə elə müsahibədə də bildirdilər ki, artıq hər hansı bir adi qablarda balların satışına qadağa qoyulacaq. Bilmirəm, hər halda bunu zaman i̇nşallah, göstərəcək, hansı tədbirlər görüləcək və trenddən daha bir xəbəri manşeti diqqətinizə çatdırmaq istəyirəm. Baharın Azərbaycana gəlmə vaxtı açıqlanıb. Murad. Deməli söhbət nədən gedir? Bahar bir xanım deyil, bahar yaz fəslinə gedir söhbət. Mən əslində bu xəbəri eşidəndə elə bildim ki, hər hansı bir məşhur aktrisa falan da xaricindən, Türkiyədən falan bildim ki, bahar kimisə. Sonradan dedilər ki, bəs bu bahar yaz fəslinə gedir söhbət. Bahar Azərbaycan martın 20-sində Bakı vaxtı ilə saat 8:30-da, səhər 9-un yarısında gələcək. İnşallah. Sən fikrin elə deyəsən, qızların yanındadır. Trenddə daha başqa bir xəbər var. Bu isə təhsillə bağlıdır. Hansı ki, bu təhsil ödənişləri ilə bağlıdır və təbii ki, bununla bağlı da sizə məlumat verəcəyik. Təhsillə bağlı daha bir sujetimiz olacaq amma bildiyim qədərilə. Deməli söhbət nədən gedir? Mən bunu qeyd edeyim. Deməli, Azərbaycan Dövlət Pedaqoji Universiteti ilə Müəllimlər İnstitutunun birləşdirilməsi barədə qərardan xəbəriniz var yəqin ki. Və artıq Müəllimlər İnstitutu olmayacaq. Pedaqoji Universiteti olacaq və burada təhsil alanlar da Pedaqoji Universitetinin tələbələri sayılacaqlar. Bu ilə bağlı sujetiniz var. İzləyək sonra davam edək. Ötən noyabrda Prezident Müəllimlər İnstitutunun Pedaqoji Universitete qoşulması barədə sərəncam imzaladı. Sərəncamı əsasən Müəllimlər İnstitutunun Ağcabədi, Cəllabat, Qazax, Quba, Şamaxı, o cümlədən Şəki və Zaqatala filialları Pedaqoji Universitetin filialları hesab olunacaq. Məqsəd isə pedaqoji kadrları müasir tələblər səviyyəsində hazırlamaq, ali təhsil müəssisələrinin sayını optimallaşdırmaq, mövcud maddi texniki və kadr potensialından istifadənin səmərəliyini artırmaqdır. Həmin sərəncamın 3-cü bəndində vurğulandı ki, sərəncamdan irəli gələn məsələlər bir ay müddətində həll olunsun. Sərəncamın imzalanmasının 40-cı günündə məsələ ilə bağlı vəziyyətin necə olduğunu öyrənməyə çalışacağıq. Hal-hazırda biz hansı istiqamətdə nə cür hərəkət etdiyimizi biz hələlik bilmirik. Biz əvvəlki qayda üzrə işləyirik. Sözsüz ki, Nazirlər Kabineti və müvafiq nazirliklər bu mexanizmi hazırlayıb bizə konkret olaraq əmrlər və göstərişlər verəndən sonra müəyyən dəyişikliklər olacaq. Direktor institutun universitetlərə birləşdirilməsini təbii hal və zamanın tələbi sayır. Dünyanın bir çox yerlərində elədir. Təhsilin inkişafı üzrə dövlət strategiyasında da təhsilin yeni keyfiyyət mərhələsində keçid var. Bizdə də bu olmalıydı və oldu. Tələbələrə gəlincə isə onların təhsillərinin nə cür davam etdirəcəkləri ilə bağlı müəyyən tərəddüdləri var. Ancaq gələcəyin müəllimləri təhsillərini davam etdirirlər. Bu semestrin sonu hələ olmadı. Yəni inşallah yəqin ki növbəti semestrdən dəyişikliklər tam hiss eləyərik. Yəni hələ ki o qədər dəyişiklik olmayıb çünki tam sənədlər də getmir. Dərsliklərdə, imtahanlarda dəyişiklik hələlik tam olaraq hiss olmur amma yəqin ki yaxın gələcəkdə bu da hiss olunur. Bəli, sujeti izlədik. Yəqin ki, gördünüz, sizin üçün də maraqlı oldu bir sıra, xüsusilə tələbələr üçün maraqlı bir məqamlara toxunduq. Təhsil Nazirliyinin mətbuat xidməti rəhbəri Cəsarət Valiyev təhdədir. Biz ondan bəzi şeyləri öyrənməyə çalışacağıq. İşdir mi bizi? Cəsarət müəllim, salam. Axşam xeyir. Salam. Hər vaxtınız xeyir. Necəsiz? Təşəkkür edirəm, çox sağ olun. Yeniniz uğurlu gəlsin, xeyirli gəlsin. Sağ olun, biz də sizə hazırlayın, Cəsarət müəllim, bu... İl başlayandan Təhsil Nazirliyi maşallah bütün mediada manşetə çıxıb, yəni bir çox açıqlamalarla, bir çox məsələlərlə bağlı.
İndi mən qısa vaxt ərzində sizdən olan bəzilərini öyrənməyə çalışacağam, dəqiqləşdirməyə çalışacağam. Deməli bu Müəllimlər İnstitutu və Azərbaycan Pedaqoji Universitetinin birləşilməsi ilə bağlı biz sujetdə izlədik. Deməli universitetdə hələ dəqiq xəbərdar deyillər məsələ ilə bağlı və gözüylədik biz hələ də bilmirik bu məsələnin nə vaxtdan dəqiqləşəcək, nə vaxtdan tam biz özümüzü artıq pedaqoji universitet kimi hesab eləyəcəyik. Bu məsələ nə yerdə? Təhsil Nazirliyi bu məsələni ilə bağlı hansı addımlar atır hal-hazırda? Təşəkkür edirəm sualınıza görə. Bilirsiniz ki, cənab prezidentin dediyiniz məsələ ilə bağlı müvafiq sərəncam olubdur və bu sərəncama görə də Azərbaycan Müəllimlər İnstitutu və onun filialları Azərbaycan Dövlət Pedaqoji Universitetinə qoşulub. Yəni Azərbaycan Müəllimlər İnstitutunda həm Bakıda, həm də ki bölgələrdə filiallarda oxuyan tələbələr İndən sonra Azərbaycan Dövlət Pedaqoji Universitetinin belə deyək, filiallarının və Dövlət Pedaqoji Universitetinin diplomlarını alacaqlar. Yəni müvafiq tədris ilindən sonra belə deyək. Yəni bu il artıq birinci kursda olan tələbələr universiteti bitirib qoşulduqdan sonra Azərbaycan Müəllimlər İnstitutunun bazasında olan filialların tələbələri də Dövlət Pedaqoji Universitetinin filialı kimi həmin diplomları alacaqlar. Cəsarət müəllim, mən sizə bir şey soruşum. Qısa olaraq cavab verin, zəhmət olmasa. Məsələn, bu birləşmə tələbələri nə verəcək? Bu bilirsiniz, tələbələrə də çox şey verəcək. Düşünürəm ki, Azərbaycan təhsilinə də çox şey verəcək. Çünki burada rasionallaşdırmadan gedir söhbət və daha çox müəllim hazırlayan universitetin keyfiyyətinin artırılması ilə bağlı çox ciddi hədəflər var və bu hədəflərə daha kompakt çatmaq üçün, daha hədəfli çatmaq üçün qeyd olunan tədbir baş veribdir və düşünürəm ki, müəllimlik ixtisasına gələn tələbələrin həm motivasiya olunması, həm müəllimlik hazırlığına məşğul olan Ali Pedaqoji Universitetin dərs keyfiyyətinin, tədris keyfiyyətinin daha da artırılması, tədris kurikulumlarının təkmilləşdirilməsi, müasir çağırışlara uyğun olaraq pedaqoji ixtisasları daha da təkmilləşdirilməsi və inkişaf etdirilməsi və bundan bağlı məqsəd yönlü tədbirlərin görülməsi bütün bu tədbirləri əhatə edən səbəbdir. Cəsarət müəllim, üzr istəyirəm. Təbii ki, görəcəyik növbəti tədris ilində və məzun olan bizim yaxşı məzun olan müəllimlərimizin simasında görəcəyik. Cəsarət müəllim. Bəli. Bir sualım olacaq. Maraqlı bir məsələ var. Diqqətlə, indi Sevda o sualı versin sizə. Bəli, bilmək istəyirəm ki, biz əslində universitetdə, daha doğrusu Azərbaycan Müəllimlər İnstitutu kimi əvvəllər fəaliyyət göstərən, hazırda isə elə Azərbaycan Pedaqoji Universitetinin tərkibinə qatılan məktəblə və universitetlə maraqlandıq və məlum oldu ki, orada müəyyən həll olunmamış məsələlər var. Məsələn, hələ onlarda həmin universitetə aid sənədlər və peçatlar gəlir. Bəli, mən başa düşürəm siz nə deyirsiniz, hansı sual verəcəksiniz. Bu belə bir proses ki, təbii ki, bu bir günə, iki günə həll olunacaq məsələ deyil. Yəni, bununla bağlı Təhsil Nazirliyi müvafiq komissiya işlər aparır və bu bir neçə ay ərzində bu öz həllini tapacaqdır. Yəni, burada kifayət qədər maliyyə məsələləri var və hesablaşmalar, təsərrüfatla bağlı məsələlər var, eləcə də və digər məsələlər ki, bunları müvafiq komissiya yaxın aylar ərzində həll edəcək. İnşallah. Aydındır. Mən sizə bir şey də soruşum və son sual bundan sonra sizinlə sağlaşacaq inşallah. Deməli, bu nazirlik rəsmi olaraq bu gün açıqlama verdi, eləmi? Bu təhsil haqlarının manatla ödənilməsi ilə bağlı. Bu ilə bağlı ajotaj yaranmışdı, bir şəkil paylaşılmışdı və bundan sonra hələ bir söz yazdı sosial şəbəkə, bu müzakirə etdi, bizə də yazdılar günlər ardınca hashtag ilə. Yəni, son olaraq Təhsil Nazirliyinin rəsmi fikrini saytı oxumayanlar üçün siz əhmət olmasa bir də deyin. Rəsmi fikir ondan ibarətdir ki, ümumiyyətlə ödənişli təhsil alan tələbə qəbulundan aldığı müvafiq sənəddən sonra universitetlə müqavilə bağlayır və orada da müvafiq müqavilədə də göstərilir həm tədavül vasitəsi, həm də ki, tələbənin ödəyəcəyi məbləğ. Və bu məbləğ də stabil qalır. Yəni, bu məbləğin ilin ortasında hər hansı bir proses baş verən zaman dəyişilməsi, yaxud da ki, tədavül vasitəsi kimi manatın digər valyutalarla konvertasiya, yaxud ona çevrilməsi prosesi yəni orada öz əksini tapmadığına görə, bəli, deməli, tələbələrimiz manatla necə ki, əvvəl nəzərdə tutulub müqavilə zamanı öz ödənişlərini ödəyəcəklər. Bir şey də soruşum. Hansısa universitetin belə bir şərti varmı ki? İstisnadır. Maratona... Yox, bu belə hal yoxdur. Çünki Azərbaycan Respublikasında tədavül vasitəsi bilirsiniz. Manat. Azərbaycan Respublikasının milli manatıdır. Bəli.
Və ona görə də burada hər hansı bir istisna yoxdur. Bu, çox sağ olun, təşəkkür edirik cəsarət müəllim. Ətrafa məlumatınıza görə. Davam edirik, amma reklamlar reklam olacaq. Var. Reklamlardan sonra qayıdıb ətrafa davam edəcəyik. Diqqətiniz burada olsun, günün ardından hashtagindən bütün məsələlərə fikrinizi yaza bilərsiniz, müzakirənizi, münasibətinizi bildirə bilərsiniz. Reklamlar bitdi və qayıtıq davam edirik. Günün ardınca olanlara və yaxud da gözlənilərə nəzər salırıq. Günün ardınca hashtag ilə bizə yaza bilərsiniz. Fuad bizə yazıb ki, vaxtınız xeyir, proqramımızı 2 gündə izləyirik, maşallah yaxşısınız. Və digər yazanlar var, bayaq gün yolcu ilə balla bağlı yazanlar var. Mən heç bir balın təbii olduğuna inanmıram. Elə səninlə də bağlı inanmıram. Yazanlar var. Mən deyirəm. Bunları sonra özün oxuyarsan. Qaynar xəttimizə də zəhlər olub. Təbii ki, bütün bu məsələlər diqqət mərkəzindədir. Amma hazırda manşetlərə nəzər salacaq. Yenidən Lentazda Azdramaya yeni baş direktorun təyin olunması ilə bağlı manşet var. Hə, söhbət Azərpaşa Neymətovdan gedir. Azərpaşa Neymətov artıq Azdramanın Azərbaycan Akademik Milli Dram Teatrının baş direktorudur. Azərpaşa müəllimə uğurlar, eyni zamanda Azdramanın bütün kollektivinə uğurlar. Azdramada aktyorlar bizim dostlarımızdır, əzizlərdir və hər kəsə buradan uğurlar arzulayırıq. Onların yeri gəlmişkən Azərpaşa müəllimin təyinatından sonra bir selfisi var. Onu da göstərin, o sevinç hissərinə baxmaların. Bu Azdramanın bufetidir, səhv edəmirəmsə. Qabaqda Elnuru mən görürəm, arxada digər aktyorlarımız var. Uğurlar, uğurlar sizə. Trendazda isə manşet xəbərinə çıxarılan ən önəmli məsələ, yeni il günlərində xaricə gedənlər Azərbaycana donuz qripi gətirə bilərmi başlığı ilə yazılıb bu xəbər. Gətirə bilərmi Murad? Bəlkə sən cavab verəsən. Hər şey eləyə bilər, çünki hər kəs gələndə xaricdən onun qana yoxlanılıb və orada nə var, nə yox, o yəni üzə çıxmır. Xüsusi hallar istisna olmaqla, xüsusi yoxlamalar istisna olmaqla. Amma mən bildiyimə görə hal-hazırda Azərbaycanda bu ilə bağlı bir təhlükə yoxdur. Azərbaycanda nəyin vaxtı? Gələ bilərlər. Nəyin vaxtıdır Azərbaycanda? Qəşəng qış turizminin vaxtıdır və xüsusilə bu günləri nəzərə alsaq, Azərbaycanda qış turizmi ilə bağlı istirahət edəcək qəşəng məkanlar var, var. Amma həm yerli, həm xarici turistlər gəlirmi, gəlmirmi və vəziyyət necədir? Yeni il xaricdə keçirə bilməyən vətəndaşlar ölkənin qış turizm mərkəzlərinə üz tutublar. Qəbələ yay qış turizm kompleksinə bayram günlərində rekord sayda turist gəlib. Statistikaya görə bir həftə ərzində turizm kompleksi 10 min qonaq qəbul edib. Hal-hazırda yeni il mövsümü ərəfəsində tətilə gələn insanlar gün ərzində 2 min ətrafındadır. Biz bundan daha artana xidmət göstərməyə hazırıq. Qəbələyə istirahətə gələnlər arasında yerli turistlərlə yanaşı Türkiyə, İran, Rusiya, Pakistan, Hindistan və hətta Kolumbiyadan olan insanları da görmək mümkündür. İlk dəfədir ki, belə bir qar görürəm. Burada olduğuma görə özümü çox xoşbəxt hiss edirəm. Belə havanın qarlı olması, yeni ilin qarlı keçməsi bu qonaqları daha çox sevindirdi. Elə qonaqlarımız var ki, Afrika ölkələrindəndir, Braziliyadandır və onların burada belə qarı görməsi, heç vaxt görmədikləri bir qarın burada görməsi onları böyük bir sevinc bəxş elədi. Qusarda yerləşən qış turizm kompleksi də bayram günlərində qonaqlı qaralı olub. Kompleks son bir həftə ərzində 1700 nəfər qonağa xidmət göstərib. Bu qış ərzində isə istirahət kompleksinin 100 mindən çox turisti qəbul edəcəyi gözlənilir. Üstünlüyü daha çox yerli turistlər təşkil edir və hətta onların arasında həmçinin, yəni xarici turistləri də daha çox keçən ilə nisbətən artıq çox müşahidə olunur. Ölkənin əsas turizm bölgələrindən olan Şəkidə isə yeni ilin qarlı və şaxtalı keçməsi bayram tətilini burada keçirmək istəyənlərin keyfinə soğan doğrayıb. Qış aylarında Şəkiyə turistlərin az gəlməsində əsas səbəb rayonda qış turizminin yetərincə inkişaf etməməsidir. Ümumiyyətlə isə tətil günlərində Şəkiyə gələn az sayı turistlərin əsas maraq obyekti yerli sənətkarların əl işləri olub. Kürdəmir, Göyçay, digər rayonlardan çoxlu yerli turistlər gəlirdi. Yəni həmin bölgələrdə şəbəkə sənəti olmadığı üçün Şəkiyə gələndə mütləq sənətkarlıqla da maraqlanırlar həmin turistlər. Bayram qabağı Birləşmiş Ərəb Əmirliklərindən çox turistlər gəlmişdi. Onların da böyük marağı var idi bu işə. Sonuncu dəfə 2 gün qabaq Malaziyadan həm səfirli işçilər gəlmişdi, həm də öz ölkələrinin turistlərini istiqamətləndirmişdilər. Sujeti izlə
gəldik və turizmlə bağlı da yenidən ekspertdən məlumat alacağıq. Bu isə Ruslan Quliyevdir, turizm üzrə mütəxəssis. Ruslan bəy, axşamınız xeyir. Hər vaxtınız xeyir olsun. Ruslan bəy, necəsiniz? Mübarək. Çox sağ olun. Mübarək, uğurlu gəlsin, xeyirli gəlsin, turistlər gəlsin. Təşəkkür edirəm, qarşılıqlıdır. Bütün Azərbaycan xalqını bu yeni il münasibəti ilə təbrik edirəm. Mən sizin şəklinizə baxıram, siz də belə dayanmışsınız. Mən də bax belə əllərimi belə belə dayanıram. Rustam müəllim, mən istəyirəm ki siz bizə deyəsiniz də ki, biz qışda turist çəkə bilirikmi, cəlb eləyə bilirikmi? Ümumiyyətlə bu ilə bağlı statistik məlumatlar sizdə varmı? Həm yerli, həm xarici turist. Təşəkkür edirəm. Bildiyiniz kimi Azərbaycanda son bir 5 il ərzində turizm sektoru özünə məxsus dinamika ilə inkişaf eləyir. Yəni bu danılmaz bir faktor və eyni zamanda Azərbaycanın təbiət və iqlim müxtəlifliyini biz nəzərə alaraq hədəf məqsəd kimi qarşımıza qoymuşuq ki, Azərbaycanda 12 ay turizmi təbliğ edək, yəni 12 ay turizmin aktuallığını saxlayaq. Mən güman edirəm ki, əgər biz bu gün həm qiymətlərin tənzimlənməsi baxımından, həm aviadaşımalardakı bəlli bir qiymətlərə gələ bilsək, Ruslan bəy, elə qiymətlər üzərində istərdim dayanaq. Bu qiymətlərin çox olmasından elə yerli turistlər də şikayət edir ki, Azərbaycanda istirahət etmək bir həftəyə xərclənən pula xaricdə bir ay istirahət etmək olur. Bununla bağlı hansısa addımlar nəzərdə tutulubmu? Yəni, sizcə bu problem niyə davam edir? Əslində, bu artıq problem deyil. Yəni, manatın ikinci devalivasiyasından sonra xarici turistlər üçün Azərbaycan çox ucuz bazar və yaxud cazib bazar halına gəlmişdir. Xarici turistlər üçün? Və bəli, və son müşahidələr və statistikada özünü onu da göstərir ki, artıq bu yeni il qarşılamalarıyla bağlı və yeni il istirahəti ilə bağlı vətəndaşlarımız artıq, belə deyək də, xarici səfərlərdən daha çox yerli imkanlardan istifadə etməyə qarşılarını məqsəb olub. Belə ki, biz operatorlarla, məsələ, müqavilələr bağladığımız zaman qarşı tərəfə ödəməni valyuta ilə, dollar və yaxud avro ilə etdiyimiz üçün artıq manat ifadəsi ilə bu rəqəm dəyişibdir. Bu ilin 9 ayı ilə keçən ilin analoji dövrünü müqayisə etdikdə xarici turizmdə 17,5%, yəni bu statistikaya əsaslanır. Bəs Rusiya-Türkiyə münasibətləri Azərbaycana gələn turistlərə necə təsir göstəribmi? Yəni, biz Rus turistlərini cəlb eləyə bilmişikmi? Ümumiyyətlə, bu Türkiyə-Rusiya münasibətlərindən daha öncə, hətta bu heç münasibətlərə aidiyyatı olmayan bir məsələdir. Biz məqsəd kimi bu MDB məkanı, Rusiya və ətrafda olan digər regionlar bizim üçün prioritet olublar. Minnətdarımızı bildirir. Əslində, mən bir neçə sualım var idi, vaxt imkan vermədim, mən qananlıq qaldı düzü. Mən istəyirəm ki, növbəti verişlərini bir də bu məsələ aydınlaşıraq. İndi biz yavaş-yavaş sağlaşıraq, bizə deyilər ki, vaxtımız yekunlaşıb, günün ardınca heştəqində bizə yazan bir çox insan var idi. Yazırlar ki, mən nəyə görə Bakuliyəni getməliyəm və yaxud da Uludağa getməliyəm, elə gedim öz turizm mərkəzlərimə, amma gedə bilməm, çünki bahalıq var, düzdür, bunu qeyd edirik. Ruslan müəllim düzdür, bu məsələdə fərqli yanaşdı. Və eyni zamanda qaynar xəttimizlə bizə əlaqə saxlayıb fikirlərini bildirənlər var. Olan da problemlərini biz nəzərə alırıq və çalışırıq səsləndirək, amma vaxtımız imkan vermədi. Və hazırda da vaxtımız yekunlaşır. Bəli, İlham bizi gözləyir. Hadisədə gün ərzində hansı hadisələr baş verib, İlham bizə məlumat verəcək. İlham, axşamınız xeyir. İlham, eşidirsiniz bizi, hər vaxtınız xeyir. Salam, Murad, axşamınız xeyir olsun, çox sağ olun. Hadisənin bugünkü buraxılışında Füzulidə baş verən ailə münaqişəsi barədə xəbər verəcəyik. İçqal üdətçisi ata uşaqlarının gözü qarşısında həyat yoldaşını qətlə yetirib. Epilepsiya xəstəsi olan Şamaxı sakininin donmuş və parçalanmış meydi tapılıb. Bakıya iş axtarmağa gələn Leriklinin asan qazanc eşqi ilə başına iş açmasından da danışacaq. Ümumiyyətlə, bu və digər hadisələr barədə bir neçə dəqiqə sonra ətraflı məlumat verəcəyik. Təşəkkür edirəm İlham, uğurlar sizə və biz sağollaşırıq sabah eyni saat, axşam saat 11-də yenə qayıdacaq bura, yenə burada günün ardınca hadisələr sizə çatıracaq. Mən Murad Əşman və Zəfər Asılcı, hələlik. Bəli, gecəniz xeyrə qalsın, sabah görüşərik.